Salam əziz Gəncə sakinləri və qonaqlar, hörmətli tamaşaçılar. Gəncə şəhərində keçirilən Akademik Zərifə xanım Əliyevanın xatirəsinə həsr olunan Zəriflik adlı beynəlxalq musiqi festivalında hamılıqla xoş gördük sizləri. Azərbaycanın ən qədim sivilizasiya mərkəzlərindən, tarixi paytaxt şəhərlərindən biri olan Gəncə. Tarix boyu ustad dəmirçi İbrahimlərin sənəti ilə, dahi nizamilərin qələmi ilə, qüdrətli Cavad xanların qılıncı ilə ucalan bu doğma şəhər ötən əsrin 70-ci illərində Heydər Əliyevin diqqət və qayğısı ilə böyük inkişaf yollarına çıxır. Müasir müstəqillik dövründə Gəncə şəhərinin inkişaf yolları çox geniş miqyasda davam və inkişaf etdirildi. Bu gün də yüksək kəmiyyət və keyfiyyətlə inkişaf etdirilməkdədir. İndi Gəncə şəhəri öz qədim zəngin tarixinin ən uğurlu, ən geniş miqyaslı inkişaf, intibah dövrünü yaşayır. Azərbaycan Prezidenti Cənab İlham Əliyevin ardıcıl köməyi, praktik diqqət və qayğısı nəticəsində Gəncə həqiqətən tarixi uğurlar qazanıb, Respublikamızın, bütövlükdə dünyanın ən gözəl, özünə məxsus memarlıq obrazı olan şəhərlərindən birinə çevrilib. Hörmətli tamaşaçılar, aprelin 27-sindən başlayaraq 4 gün ərzində bu şəhərdə keçiriləcək. Böyük oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın unudulmaz xatirəsinə həsr olunan Zəriflik Beynəlxalq Musiqi Festivalının açılış mərasimində bir daha sizləri salamlayırıq. Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin, Gəncə Şəhər İcra Hakimiyyətinin və Azərbaycan Televiziyasının birgə təşkilatçılığı ilə Gəncə Dövlət Filarmoniyasında keçirilən Azərbaycan, Rusiya, Amerika Birləşmiş Ştatları, Ukrayna və Gürcüstandan gələn məşhur musiqiçilərin, nüfuzlu bədii kollektivlərin iştirak etdikləri Zəriflik Beynəlxalq Musiqi Festivalı inanırıq ki, əsl musiqi bayramına, unudulmaz mədəniyyət hadisəsinə çevriləcək. Beləliklə, böyük alim oftalmoloq, Tibb elmləri doktoru, əməkdar elm xadimi, akademik Zərifə xanım Əliyevanın xatirəsinə həsr olunan Zəriflik Beynəlxalq Musiqi Festivalının açılış mərasiminə başlayırıq. İndi isə səhnəyə Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevi və festivalın bədii rəhbəri, əsəri xalq artisti, Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru, professor Fərhad Bədəlbəylini dəvət edirik. Hörmətli yığıncaq iştirakçıları, hörmətli qonaqlar, əziz gəncərlər, bugün şəhərimizin həyatində əlamətlər bir hadisə baş verir. Bildiyiniz kimi, qeyd olunduğu kimi, hörmətli Zərifə xanım Əliyevanın xatirəsinə həsr olunmuş Zəriflik Musiqi Festivalı açılış mərasiminə sizlə birgə yığışmışıq. Əsas rollarımız Heydərov tərəfindən qoyulan Müstəqil Azərbaycan Respublikasının sosial-iqtisadi inkişaf konsepsiyası həyatın bütün sahələrində, o cümlədən mədəniyyət sahəsində böyük uğurlu yol keçmişdir. Və bu siyasət bugün ölkə rəhbəri möhtərəm cənab prezident İlham Əliyev tərəfindən çox uğurla həyata keçirilir. Bunun nəticəsidir ki, dünya birliyində ölkəmiz öz yerini tutmuş və bugün hər yerdə olduğu kimi deyə bilərdim ki, Gəncə də sözün əsl mənasında başdan ayağa yenidən qurulub, ölkə rəhbəri möhtərəm cənab prezidentin və çox hörmətli birinci vitse-prezident Mehriban xanımın Gəncəyə, gəncəllərə olan diqqət qayğısı sahəsində Gəncə günü-gündən dəyişir, tarixini, keçmişini, memarlığını qorumaqla müasirləşir, gəncləşir. Şəhərimiz artıq beynəlxalq tədbirlərin keçirildiyi bir məkana çevrilmiş. Bilirsiniz ki, 2013-cü ildən Madrid klubunun sonra yaranmış yeni Beynəlxalq Nizami Mərkəzinin üzvlərinin iştirakı ilə böyük forumlar keçirilmiş. 2016-cı ildə şəhərimiz Avropanın gənclər paytaxtı olmuş. 2017-ci ildə müstəqil dövlətlər birliyinin paytaxtı olmuş və sözsüz ki, bu inkişaf davam etməkdədir. Gələn il isə 2019-cu ildə Avropanın idman şəhəri nominasiyasına biz namizədliyimizi irəli sormuşuq. Beləliklə, qeyd etmək istəyirəm ki,
ölkənin hər bir şəhərində olduğu kimi Gəncə şəhərdə sözün əsl mənasında çox böyük inkişaf yolu keçir. Elə bu möhtəşəm filarmoniya əsas verir ki, deyək ki, şəhərimizdə belə bir filarmoniyanın tikilməsi şəhər əhalisinin, eləcə də ətraf zonada yaşayan insanların mədəni siyasi həyatına nə qədər yenilik gətirir. Ümid varam ki, hörmətli Zərfə xanımın xatirəsinə həsr olunan Zərifli festivalı bizim hər birimizin yaddaşında dərin iz bıraxacaqdır. Zərfə xanım, ulu öndərimiz Heydər Əliyevin həyat yoldaşı, möhtərəm cənab prezidentin anası kimi və sözsüz ki, özünün də böyük alim Oftalmoloq kimi Azərbaycan xalqının qəlbində hər kəsin bir abidə uzatmışdır. Bugün bu festivala dəvət olunan hörmətli qonaqlarımız, dünyanın tanınmış solistləri, ifaçıları çox yüksək səviyyədə konsert verəcəklər. İcazə verin, mən sizin də adınızdan bütün qonaqlarımızı salamlayım. Onlara Gəncə şəhərinə xoş gəlmişsiniz deyək. Mən sonda festivalın işinə və iştirakçılara hər birinə uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Diqqətinizə görə sağ olun. Biz bugün həqiqətən xoşbaxtıq. Mən baxıram zala və öz-özümə deyirəm, mən haradayım, Parisdə mi, Milanda mı mən, ya hansısa bir Avropa paytaxtının şəhərlərindən biridir. Yox, bu Gəncədir. Və inşaat başlayanda mən tez-tez Gəncəyə gəlirdim. Biz bir yerdə baxırdıq. Mən görürdüm Ömər müəllim necə axırıncı detallara qədər hər şeyə fikir verirdi və ürəkdən bu binanı tikirdilər. Mən həqiqətən xoşbaxtam. Bizim musiqiçilərimiz, bu əfsanəvi akademik orkestr, onlar da birinci dəfə bura gələndə heç inanmadılar ki, doğrudan bu mümkündür. Amma bu mümkündür. Azərbaycan belə inkişaf eləyir ki, biz belə addımla gedirik ki, heç özümüz də bilmirik bu həqiqətən ola bilər ya yox. Amma həqiqətən bu olur. Və Azərbaycanı heç kim saxlaya bilməyəcəklər. Mən dünən könüllər aşağıda gördüm, Elman müəllimlə baxdım, cavan uşaqlara və gördüm ki, Gəncənin gələcəyi çox böyükdür. Onlar həm administrativ yerlərdə də işləyəcəklər, məktəblərdə də, institutlərdə də, universitetlərdə də. Mən bilirəm ki, teatrda olacaq, dramatik teatr. Sadəcə bir xahişim var. Bu binada ancaq və ancaq yüksək səviyyəli, yüksək sənət olmalıdır. Bura heç kimi buraxmayın. Bura ancaq və ancaq böyük sənətkarlar çıxış etməlidirlər. Mən ümidvaram, Amerikadan da, Fransadan da, Almaniyadan da gələcəklər mütləq. Və mən xoşbaxtam ki, bu festival Zərifə xanım adı ilə bağlıdır. Mən xoşbaxtam ki, bu insanla ünsiyyətdə olmuşdum. O, həqiqətən gözəl, böyük akademik idi, amma eyni zamanda çox yaxşı musiqiçi idi. Bugün Zərifə xanım ruhu şad olsun. Belə gözəl binada onun adına Beynəlxalq Festival. Çox sağ olun. Üzeyir Hacıbəyli, Koroğlu operasından uverturu. İfa edir Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Akademik Simfonik Orkestri. Dirijor və bədii rəhbər xalq artisti Rauf Abdullayevdir. Thank you.
Fikrət Əmirov, Elmira Nəzirova, Ərəb mövzularına konsert, final. İfa edir Əsəri xalq artisti Fərhad Bədəlbəyli.
Asəf Zeynallı, Muğam Sayağı, ifa edir Ceyla Seyidova. Fərhad Bədəlbəyli, Şuşa. İfa edirlər Azərbaycan Respublikasının əməkdar artistləri Fəridə Məmmədova və Səbinə Əsədova. Oh,
Fərhad Bədəlbəyli, Ave Maria, iki qadın duası.
Charles Gounod, Faust operasından Mefistofelin kupletləri. İfa edir Rusiya Federasiyasının Dövlət Akademik Böyük Teatrının solisti Igor Karastelov. Giacomo Puccini, Gianni Schicchi operasından Lauretta'nın ariyası. İfa edir Rusiya Federasiyasının Dövlət Akademik Böyük Teatrının solisti Anastasiya Barun.
Ruggero Leoncavallo, Payatsı operasından Canyon'un ariyası. İfa edir Gürcistan Respublikasının xalq artisti Teymuraz Guguşvili. Charles Gounod, Romeo ve Julietta operasından Julietta'nın valsı. İfa edir Ukrayna Respublikasının xalq artisti Olga Nagornaya.
Qaraqarayev, 7 gözəl baletindən vals. Thank you.
Üzeyir Hacıbəli, Koroğlu operasından Həsən xanın ariyası. İfa edir Talih Yahyayev. Minayibriklere şarap doldurun. Minayibriklere şarap doldurun. Şarap doldurun. Şarap doldurun. Şarap, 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 şarap. Bayandaz düşüyün o gelen yola. Bezensin kadınlar, salsın kol kola. Geysin rekaseler, taze paltarın paşaya gösterin. Ölkənin varın, bütün adamları çağır ver xəbər. Onu alta dalım, bəlkə bir təhər. Doğrudur düşmərik, neyləyim fəqət. İndi sülhə girmək, eyni məsləhət. Eyni məsləhət, eyni məsləhət. Gərək axır qoyam bu isyanlara. Hər gün bir müsibət doğur xallara. Bütün adamları çağır ver xəbər. Onu alda dalım, bəlkə bir təhər. Doğrudur düşmənik, neyləyim fəqət. İndi sülhə girmək, eyni məsləhət. Eyni məsləhət, eyni məsləhət. Kədəyə hır qoyan bu isyanlara. Hər gün bir müsibət doğur xəbər. Şərab doldurun. Minayibriklərə şərab doldurun. Şərab doldurun. Şərab doldurun. Şərab, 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 şərab. Bayandaz döşüyün o gələn yola. Bəzənsin qadınlar, salsın qol qola. Göysün rəqqasələr, təzə paltarı paşaya göstərin. Ölkəni Fikrət Əmirov, Şeyx Sənan dramından Kör Ərəbin mahnısı. İfa edir Azərbaycan Respublikasının əməkdar artisti Ehtiram Hüseynov. Nam jai re sa.
könülden nur ime ben, gözümde perde izime ne nur olaydı ne zülme ne böyle zillet olaydı. Deyin ol yara bu eşkin merazı canı dedi. Deyin ol yara bu eşkin merazı canı dedir. Böyle söylerler ki yok da var. Böyle söylerler ki yok da var. Bizde ona çaresi Loğman'ı dedir. Cezbe kabre gitmiş dediler, kabirde pünhanı dediler. Tükendi taqati sabrim, adalet ah, adalet ah, adalet. Yo. Azərbaycan xalq mahnısı Qara Gilə. İfa edir Azərbaycan Respublikasının xalq artisti Aygün Bayramova. Aradan seni, Qara Gilə, aradan.
həsrət heyran üzünə dedi fəxrimdir bəli dedi fəxrimdir bəli bu ellərin maralıyam aman Əmirov, Sevil operasından Balaşın ariyası. İfa edir Azərbaycan Respublikasının xalq artisti Samir Cəfərov. Hayatımı, hayatımı
Ana. Laylan hele yaşar.
sensiz ana. Əsl musiqinin tərcümə ehtiyacı yoxdur. Əsl musiqi insanların ruhuna, qəlbinə təsir edir. Bəşər övladını mənəvi dünyasını zənginləşdirir. İşığa, xeyrə, zərifliyə, mənəvi mədəni harmoniyaya xidmət edir. Xalqımızın böyük alim oftalmoloqu, akademik Zərifə xanım Əliyevanın xatirəsinə həsr olunan Zəriflik Beynəlxalq Musiqi Festivalının ilk günündə, eləcə də açılış mərasimində bunun bir daha şahidi olduq. Fikrət Əmirov, Azərbaycan kabrecosu. İfa edir Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Akademik Simfonik Orkestri. Orkestrin bədii rəhbəri və baş dirijoru Respublikanın xalq artisti Rauf Abdullayev. Thank you.
Azərbaycan, Azərbaycan. Əziz gəncəlilər, bununla da akademik, oftalmoloq alim Zərifə xanım Əliyevanın parlaq xatirəsinə həsr olunmuş Zəriflik Beynəlxalq Musiqi Festivalının açılış mərasimini izlədik. Növbəti əsrarəngiz musiqili axşamlarda görüşənədək. Diqqətinizə görə təşəkkür edirik. Salamat qalın.